2007-ci ildə möhtərəm prezidentimizin sərəncamı ilə Azərbaycan Milli Xalça Muzeyi üçün yeni binanın inşasına qərar verilmişdi və gördüyümüz bu gözəl bina, bu gözəl məkanda, dəniz kənarında yerləşən bu möhtəşəm bir binaya biz artıq 2014-cü ildə avqustun 26-sında köçmüşük. Biz bütün demək olar kolleksiyamızın çox hissəsini nümayiş etdirə bilirik. Muzey bir neçə mərtəbədən ibarətdir. Burada xüsus xalçalar, xovlu xalçalar, milli geyimlər və müxtəlif dekorativ tətbiq növlərin görmək olar. Muzeyimizin birinci mərtəbəsində nümayiş olunan xüsus xalça nümunələri arasında Şəddə xalçasını xüsusilə vurğulamaq istərdim ki, bu xalça əsasən Şəddə xalçasının 3 növü var: sadə, damalı və süjetli. Belə ki, süjetli Şəddə üzərində dəvə kərvanı təsviri verilmişdi. Dəvə kərvanının təsviri uzun bir həyat, uzun bir ömrə işarə edir və xalçanın özəlliyi isə ondan ibarətdir ki, xalça keçmişdə xüsusilə Novruz bayramında istifadə edilərdi və belə ki, gənc gəlin və xanımlar, qızlar bu xalça üzərində oturub fala baxırdılar və daha sonra xalçanı çölə çıxarırdılar. Əgər xalça 7 gün ərzində səma cisimlərindən ayı və ulduzu görürdüsə, inanca görə onların arzuları çin olurmuş. Muzeyin ekspozisiyasının ikinci mərtəbəsində artıq xovlu xalçalar qruplar şəklində nümayiş olunur və belə ki, ikinci mərtəbədə Quba, Bakı, Gəncə, Qazax, Şirvan, Təbriz və Qarabağ xalça qrupları ilə yaxından tanış olacaqsınız. Qarşısında dayandığımız qrup isə Quba qrupudur. Quba qrupuna təxminən 30-dan artıq xalça kompozisiyası daxildir ki, və bu kompozisiyalar arasında Pirəbədil, Sır Çiçi, Qədim Minarə və bu kimi xalça kompozisiyaları xüsusi yer tutur. Və bəhs edəcəyim xalça Pirəbədil xalçasıdır ki, bu xalça 20-ci əsrin əvvəllərinə aiddir və xalçanın üzərində buynuz təsvirləri, üzüm yarpaqları və heyvan və quş təsvirləri verilmişdir. Digər xalça nümunəsi isə Quba qrupuna aid olan Sır Çiçi xalçasıdır. Sır Çiçi xalçası Qubanın Sır Çiçi kəndində toxunduğuna görə xalçanın adı məhz bura ilə bağlıdır və xalçanın ara sahəsində istifadə olunmuş Muğan adlanan göllər qədim türk elementi hesab olunub, əsasən magik qüvvəyə malik olub və müxtəlif rəngləri təcəssüm etdirir. Bu alətlər arasında toxucu dəzgahını görə bilərsiniz və üzərində hal-hazırda bəhs etdiyim Şəddə xalçasının toxunma texnologiyası nümayiş olunur və eləcə də eskiz görə bilərsiniz. Keçmişdə bu eskiz deyə adlandırılmırdı və onu toxucu xanımlar tərəfindən çeşni deyə yəni istifadə edirdilər. Keçmişdə və bəzən olurdu ki, eskizdən istifadə etmirdilər. Yəni onlar təxəyyüllərində və beyinlərində, zehinlərində nəyi təsəvvür edirdilərsə, xalça üzərində toxumağa çalışırdılar. Və xalça toxunması zamanı istifadə olunan alətlər, ən qədim alətlər kirkid və həvə nümayiş olunur və keçmişdə kirkid və həvələr xüsusilə ağac və sümükdən hazırlanırdı və indi isə bu alətlər daha yığcam şəkildə olaraq və metaldan hazırlanır və ümumiyyətlə, xalça toxunması zamanı çox vacib hesab olunurdu və hər bir toxucu hər bir cərgədən sonra bu alət yəni ilmələri sıxlaşdırmaq üçün bu alətdən istifadə edirdim.